Salam, dəyərli izləyicilər, yeni səs sizə. Bugün Güvən Nəşrə tərəfindən keçirilmiş 9-cu siniflər üçün sınav 8-dən realizasiyanın izahatını verməyə çalışacağım. Kanala abunə olmağı və video like etməyi unutmayın. Birinci sualınız belədir. Tərəfləri 6 cm və 4 cm olan paralelogramın iki bucağı 30 dərəcə olarsa sahəsini tapın. Birinci bunu yazırıq hazır düstur yolu. Birinci S bərabərdir A vurağı B vur sinus alfa. Aynen B tərəflərdir, alfa da iki bucaqdır. Yəni hər üçünü verib. S bərabərdir 6 vur 4 vur sinus 30 dərəcə. S bərabərdir 6 dəfə 4 24 vurulsun sinus 30 dərəcə 2 də 1 deməkdir. 2 də 1. Burada 2 ilə 24 ixtisar olunur. Burada 1, burada 12 və nəticə olur 12. Yəni cavab C variantı. Bu birinci üsul. İkinci üsul şəkil çəkəcəm. Şəkil vasitəsilə göstərəcəm ikinci üsulu. Deməli, tərəfləri verib 4 və 6. Yəni bura 4-dür. Burada 6-dır. İndi isə hündürlük çəkəcəm. Hündürlük. Bura olsun 90. İti bucağı da verib 30 dərəcə. Yəni bura 30 dərəcə. Burada düz bucaqlı 3 bucaq alındı. 90-ın qarşısı 4-dür. Düz bucaqlı 3 bucaqda 90-ın qarşısı verilibsə, 30-ın qarşısı onun yarısıdır. 90-ın qarşısı 4-dür, 30-ın qarşısı hündürlükdür. O da olacaq onun yarısı. Yəni bura olacaq 2. 2. Sahə S bərabərdir. A vur H A. A 6-dır. A-ya çəkilmiş hündürlük də 2-dir. 6 vur 2, 12. Bu da ikinci üsul. Növbəti 32-ci sual. Uzunluğu 6 pi santimetr olan çevrənin hüdudlandırdığı dairənin sahəsini tapın. Dairənin sahəsi S bərabərdir pi r kvadrat. Pi r kvadrat. Çevrənin uzunluğu da 2 pi r-dir. 2 pi r. Əlbəttə C. Uzunluğu verib 6 pi. Yazıram 2 pi r bərabərdir 6 pi. Hər tərəfi mən 2 pi-yə bölsəm burada 1 alınır, burada isə 3 alınır. Deməli, radius bərabərdir 3-ə. Gətirib yerinə yazsaq burada. S bərabərdir. Pi vurulsun, radiusun kvadratı. Yəni, 3-ün kvadratı. Pi vurulsun, 3-ün kvadratı 9. Yəni, cavab olacaq 9 pi. Cavabımız D variantı. 33-cü sual. Alfa və beta uyğun tərəfləri perpendikular olan bucaqlardır. Bu bucaqların bir-birinə perpendikular olmayan tərəfləri paralel olarsa aşağıdakılardan hansı doğrudur? Yəni eyni adlı ola bilər, müxtəlif adlı ola bilər. Baxaq hansıdır? Eyni adlı olanda şəkil çəkirəm. Şəkili. Yəni eyni adlı olanda bucaqlar bunlardır. Biri alfadır, biri betadır. Eyni adlı olanda belədir. Bura 90. Burada 90. Eyni adlı olanda alfa beta bərabərdir və onların perpendikular olmayan tərəfləri. İndi tərəflərə gedirəm. Alfa bucağın tərəfləri A, B. Beta bucağın tərəfləri də olsun C, D. Perpendikular olmayan tərəflər hansılardır? Aynən D-dir, A və D, A və D və yaxud da nədir? C ilə B-dir, C ilə B. Bunlar da bunlar bir-birinə paralel deyil. Paralel deyil, ona görə bu variant ola bilməz. İndi keçirəm müxtəlif adlı hala. Müxtəlif adlı olanda necə olur şəkil? Deməli, müxtəlif adlı bura alfadır, bura betadır və bura 90-dır. Müxtəlif adlı olan da bu şəkildədir. Burada 90-dır. Deməli, betanın tərəflərinə deyirəm yenə burada betanın tərəflərinə deyirəm C ilə D. Alfanın da tərəflərinə deyirəm, alfa bucağın tərəflərinə deyirəm A ilə B. Perpendikular olan tərəflər hansılardır burada? A ilə D, A və D, C və B. Və perpendikular olmayan tərəflər deyir, bir-birinə paraleldir.
Paraleldirsə, burada düz bucaqlı alınacaq. Deməli, düz bucaqlısa bütün bucaqları 90 dərəcə olacaq. Deməli, alfa da bərabərdir beta'ya və hər biri 90 dərəcə. Yəni, cavab D variantı. Növbəti, ABCD trapesiyasında ABCD-yə bərabər bucaq ACD 70 dərəcə və bucaq CAD 36 dərəcə olarsa, bucaq ABC-ni tapın. Bu da nəyə fikir lazımdır? Bərabər yan trapesiyadır. Bərabər yan trapesiyada oturacağı bitişik bucaqlar, yəni bucaq A bərabərdir bucaq D-yə, bucaq B də bərabərdir bucaq C-yə. Trapesiyada oturacaqlar paraleldir. Ona görə bu 36 dərəcə ilə buradakı bu dərəcə, bu bucaq bir-birinə çarpazdır. Daxili çarpaz bucaqlardır və bir-birinə bərabərdir. Bura 36-sa, burada 36. Onda C bucağı, bucaq C bərabərdir. 36 üstəgəldi 70. Bu da edir 106 dərəcə. Bucaq C-ni tapdım. Bucaq C də bucaq B-yə bərabərdir. Bizdən də bucaq B-ni soruşur. Yəni cavabımız 106 dərəcə. 35. A3N nöqtəsi A psixoxuna nəzərən B, M mənfi 2 nöqtəsində simmetrik olarsa M-i və N-i tapın. Deməli, A3N nöqtəsi B nöqtəsində verib M mənfi 2. Deməli, A psixoxuna nəzərən. Hansı oxa nəzərən deyirsə, həmin ox sabit qalır. A psixoxuna nəzərən dediyi üçün, yəni x-lər sabit olmalıdır, x-lər. Deməli, M bərabərdir 3. Yəni x-lər dəyişməyəcək. Digər y isə işarəsini dəyişəcək. Burada y verib mənfi 2. Deməli, işarəsini dəyişib olub mənfi 2. Deməli, əvvəlki A-da olan y N bərabər olub müsbət 2. Müsbət 2 olub ki, işarəsini dəyişib olub mənfi 2. Deməli, M 3, N də 2. Cavab Y variantı. Növbəti, tənin kökləri natural ədədlər olarsa, K-nın mümkün qiymətlərin cəmi tapın. Burada nəyə fikirmək lazımdır? Tənliyimiz çevrilmiş kvadrat tənlikdir. Kökləri cəmi ikinci ədədin əmsalının əksi, yəni K-ya. Kökləri hasılı isə sərbəst ədəddə 15-ə bərabərdir. Kökləri naturaldırsa, kökləri, deməli, kökləri nə ola bilər? Hasilləri 15-dirsə, deməli, 3-5 ola bilər. 3-5. Bilə metrəcəsində yazmayayım. Kökləri 3 və 5 ola bilər. Və ya tərsini yazırım. 5 və 3, hasilləri 15 olsun deyə. 1 və 15 və yaxud da 15 və 1. İndi kökləri cəmi burada 8, burada 8, burada 16, burada 16. Deməli, kökləri cəmi nədir? K. Deməli, K 8, 16 ola bilər. Yəni, hamısını götürməyə ihtiyac yoxdur. Niyə? 8, 8 2 dənə eyni şey deməkdir. Deməli, K 8 və 16 ola bilər. K-nın mümkün qiymətləri cəmi soruşur. 8 ilə 16-nın cəmi 24. Yəni, cavab A variantı. Növbəti, alış qiyməti 25 manat olan ayaqqabını neçə manata satmaq lazımdır ki, gəlir 28% təşkil etsin? Deməli, 25 manat alış qiymətidir. Alış qiymət olur 100%. Gəlir 28%. Deməli, 128% olması lazım. Satış qiymətində de x deyirəm. Onda çarpaz vursam, x vur 100, bərabərdir 25 vurulsun 128. Burada 25 ilə 100 ixtisar olunur. Burada 1, burada 4, 25-ə ixtisar olunur. 4x bərabərdir 128-ə. X bərabərdir 128 4-ə bölsəm, x olacaq 32. Yəni cavabımız B variantı. Növbəti sualımız. Sualımız belədir. Verilmiş ədədlərdən neçəsi 0 tam 1 dövrdə 1 dövrdə 2-dən kiçikdir? Baxaq birincisi. Birincisində nə verib? Birincisində verib 0 tam 10'da 1 dövrdə 20. Deməli, bu bundan kiçik olacaq. Niyə? Burada 2 dövr eləyir, burada isə 20 dövr eləyir. Elə bil ki, bunu bu şəkildə yaza bilərəm. 0, 1, 20, 20. Elə bil ki, 1-in arxasında 2 və 0-dır, burada isə ancaq 2-lərdir. 2-lərdir. Ona görə bu kiçikdir. Bu kiçikdir. Verilmiş ədədin kiçikdir. Sonra növbəti ikincisinə baxırıq. 0, 10'da 1 dövrdə 12. Bu da bərabərdir. 0, 1, 12 dövr eləyir. 12. Bura nəyə baxıram? Üçüncü, yəni 1/100, 1/100 1-dir.
Burada %1 ise 2'dir. Bu da eşittir. Sonra 0 dövürde 12. 0 dövürde 12. Bu ne demektir? 0, 12 dövrelir. 12. Burada birin dalında 2'lerdi. Burada birin dalında 2 ve 1'lerdi. Demek bu da eşittir olacak. Bu da eşittir. 0, 12. 0, 12 onsuz da eşittir olacak. Niye? Burada 2 sonsuz sayıdır. Burada 1'e 2'dir. Bu da eşittir. Gəli 0, 21. Bu böyükdür. Niye? Çünkü burada 10'da 1, 2'dir. Burada 10'da 1 ise 1'dir. Gəli növbəti. Bu da böyükdür. Niye? Çünkü burada 1000'də 1 üstü. Burada 1000'də 1 ise 1000'də 1. Yazsa burada 1000'də 1, 2 olacaq. Deməli bu da böyük olacaq. Deməli 1, 2, 3, 4. 4'ü nədir? Verilmiş ədədən kiçikdir. Növbəti sual. İfadəsinin qiymətini hesablayın. Deməli, birincisi 1 bölünsün, üçüncü dərəcədən kökdə 2, çıx 1. Sürəti də məhrəcdə bunun qoşmasına vurmaq lazımdır. Bunun qoşması üçüncü dərəcədən kökdə 2-nin kvadratı, üstəyə gəl, bunların hasilləri üçüncü dərəcədən kökdə 2, üstəyə 2-nin kvadratı, bölünsün üçüncü dərəcədən kökdə 2, çıx 1, vurulsun üçüncü dərəcədən kökdə 2-nin kvadratı, üstüne gel, 3. dereceden köşede 2 plus 1. Bərabərdir. Məhrəzdə alınır A kub çıx B kub. Yəni 2 çıx 1 alınır məhrəzdə. Sürət 3. dereceden köşede 4. Üstüne gel, 3. dereceden köşede 2 plus 1. Məhrəz 1 olduğu için nəticə sürət kalır. 3. dereceden köşede 4. Üstüne gel, 3. dereceden köşede 2. Üstüne gel 1. Bu birincinin cevabı. İndi ikincisi. 2 bölünsün. 3. dereceden köşede 2. Bunun qoşması olacaq. 2 vurulsun. 3-cü dərəcədən kök altında. Burada 2-nin qüvvəti 1-dir. 3-dən 1 çıxanda 2. Deməli 2-nin qüvvəti olacaq 2. Deməli qoşması bu olacaq. 3-cü dərəcədən kökdə 2 vurulsun. 3-cü dərəcədən kök altında 2-nin kvadratı. 2 vurulsun. Sürəti alınır 3-cü dərəcədən kökdə 4. Məhrəzdə qoşmasına vuranda artıq 2 alınacaq. Köklərin dərəcəsi eynidir. Bir kökün altında yazırıq 2-nin kubu. 2-lər gedir 2 alınır. İçlərdə ixtisar alınır. İxtisar olunur. 3-cü dərəcədən kökdə 4. Nəhayət gəldi sonuncu ifadə. 2 bölünsün. 3-cü dərəcədən kökdə 4. Yenə bunun qoşması 2. 3-cü dərəcədən kökdə 4-ün kubu. Və yaxud da 4-ün kubu bu şəkildə yazmayaq. 4 2-nin kvadratıdır. 2-nin kvadratıdır. Ona görə qoşma olacaq burada 2. Yəni dərəcədən qüvvət çıxır. Üstən 2 çıxanda 1. Qüvvət 1 olur. Yəni 3-cü dərəcədən kökdə 4 vur 3-cü dərəcədən kökdə 2. Bu da bərabərdir. Məhrəc yenə kökdə dərəcəsi eyni olduğu üçün 4 x 2 8 2 çıxır. 2 3-cü dərəcədən kökdə 2. Bunlar ixtisar gedir. Nəhayət burada çıxır 3-cü dərəcədən kökdə 2. Gətirib burada yerinə yazsaq, birinci ifadənin nəticəsi bu idi. 3-cü dərəcədən kökdə 4, üstə gəl 3-cü dərəcədən kökdə 2, üstə gəl 1, çıx. 2-ci ifadənin nəticəsi budur. 3-cü dərəcədən kökdə 4, çıxılsın. 3-cü ifadənin nəticəsi də budur. 3-cü dərəcədən kökdə 2. Bunlar islah olunur, gedir və nəticə 1 qalır. Yəni cavabımız C variantı. Növbəti sualımız. ABC üç bucağında BAC BAC bərabərdir bucaq BE deyə şəkləsən PADC-ni tapın. Bura nə fikrim lazımdır? B bucaqda ortaqdır. Həm balaca üç bucaq üçün, həm yekə üç bucaq üçün ortaqdır. Buradan da çıxır ki, D bucağı ilə də D bucağı ilə də C bucağı eyni olacaq. Həm balaca üçün, həm böyük üç bucaq üçün. Onda bu üç bucaqlar oxşardır. İndi oxşarlığı yazıram. Burada x deyirəm. Burada y deyirəm. Oxşarlığı yazıram. Balaca üç bucaqda B bucağın qarşısı 12. Bölünsün. Böyük üç bucaqda B'nin qarşısı y. Bərabərdir. Balaca üç bucaqda Y bucağın qarşısı 9. Eyni bucaq böyükdə. Böyükdə A bucağıdır. Qarşısı 7-dən 11-in cəmi 18. Bərabərdir. Balaca üç bucaqda D bucağın qarşısı 7-dir. 7. Böyükdə D bucağı, böyükdə C bucağına bərabərdir. C-nin də qarşısı x plus 9. X plus 9. Burada nəyə fikir vermək lazımdır?
İxtisar eləsəm 2-də 1. Deməli hamısı 2-də 1 olması lazım. Hamısının 2-də 1 olması üçün deməli 1 24-dür. 1 24. 24 olanda 2-də 1 alınır. Deməli x plus 9 da 14 olmalıdır ki 2-də 1 alınsın. X də 5. X 5. İndi bizə nə soruşur? A, D, Y, C-nin perimetri. Perimetri bərabərdir. Deməli, x üstə gəl 12, üstə gəl 11, üstə gəl y. X-imiz 5, üstə gəl 12, üstə gəl 11, y-imiz də 24. Bu da bərabərdir. 5 ilə 11-in cəmi 16, o da 24. 40, o da 12, 52. Yəni, cavab B variantı. Növbəti, ifadəsini vurgulara ayırın. A kubu, çıx A. A'nı çıxara mütərizə xaricində. Qalır A kvadratı, çıx 1. Bu da bərabərdir. A vurulsun A kvadratı. 1-i yazıram 1-in kvadratı. Bu da alındı 2 ifadənin kvadratları fərqi. Yəni, bir dəfə onların cəmini yazıram, bir dəfə fərqi. Yəni, A çıx 1, A plus 1. Cəmi və fərqi. Yəni, cavabımız C variantı. 42. A çıx B'nin element sayısı, B çıxanın element sayısına bərabərdir və hər biri 0 olarsa, başlayan hansı doğrudur? Bunu daha rahat belə bir şey yazdım. A ilə B'nin birləşməsi bərabərdir. A çıx B'nin element sayısı, B çıxanın element sayısı, üstə gəl çəkişmənin element sayısı. İndi A çıx B'nin element sayısı 0. Bura 0, bu da 0'dır. Deməli, A ilə B'nin birləşməsinin element sayısı A ilə B'nin çəkişməsinin element sayısına bərabər olur. Buradan çıxır. Bərabər deməli A ilə B'nin birləşməsi A ilə C'nin çəkişməsinə bərabərdir. Yəni cavabı C variantı. Növbəti sual. Əkob 357 468 vur əbob 357 468 hansının 5-ə bölünməsinə alınan qalı tapın. Eyni ədədlərin əkobu ilə əbobun hasili həmin ədədlərin hasili deməkdir. Yəni cavabımız olacaq 357 vurulsun 468. İndi bu hasilin 5-ə bölünməsinə alınan qalığı soruşur. Hər birinin 5-ə bölünməsinə alınan qalığı tapıram. 5-ə bölünmə əlaməti son rəqəmdir. Son rəqəm burada 7-dir. 5-ə bölündə qalıq burada 2-dir. Burada son rəqəm 8-dir. 5-ə bölündə qalıq 3. İndi vurmadır ortada. Qalıqları bir-birinə vuracağam. Yəni 2 vur 3, 6. 6-nın da 5-ə bölünməsindən qalıq olacaq 1. Yəni cavab D variantı. 44. 1. Sonsuz sayda həll var. 2. Yeganə həlli var. 3. Həlli yoxdur. Modul x böyükdür 0. Modul x böyükdür 0. Bunun sonsuz sayda həll var. Yəni sonsuz sayda həll var. Bu 1-ə aiddir. 1-ə A variantı. Modul x kiçikdir 0. Bunun həlli yoxdur. Yəni modul x 0-dan kiçik ola bilməz. Həll yoxdur. 3-ə B variantı. 3-ə B variantı. Modul x böyük bərabər 0. Yenə burada yenə sonsuz sayda həll var burada. Modul x böyük bərabər 0. Yəni C variantı. Modul x kiçik bərabər 0. Burada sadəcə modul x 0-dan kiçik ola bilməz. Yalnız bərabər ola bilər 0. Burada x 0 alınır. Və burada yeganə həll var. Yəni 2-yə də D variantı. 2-yə D variantı. Aha, cavabımız B variantıdır. 1 A, C, 2 D, 3 B. Növbəti sual. Oturacağı 8 cm olan iti bucaqlı bərabə yanlı 3 bucağın xaricinə çəkilmiş çevrənin radiusu 5 cm olarsa yan tərəfini tapın. İndi bizə bir çevrə lazım olacaq, bir də 3 bucaq lazım olacaq. 3 bucaq və çevrə. Çevrəmizi gətirək. Bu çevrə. Hətta boş çevrə də gətirə bilərik. Boş bir çevrə gətirək. İti bucaqlı nəyə görə deyir? İti bucaqlı deyirsə, deməli, çevrənin mərkəzi üç bucağın daxilində yerləşəcək. Üç bucağın daxilində. Arası belə bir üç bucaq bərabər yanlış bucaq bu şəkildədir. Bu şəkildədir. Çevrənin mərkəzi də olsun burada. Aradasa burada bir yerdə olsun çevrənin mərkəzi. O nöqtəsi. O nöqtəsi. İndi oturacaq 8-dir. Oturacaq 8. Xaricinə çəkilmiş çevrənin radiusu 5-dir. Yəni, mən nə edəcəm? Burada bu radiusdur. Bura olacaq 5. Bura 5. Və
Mərhəbə, yanlı olduğunu da qeyd eləyək. A, B, C. A təpəsindən mən hündürlük çəksəm, bu gəlib buradan keçəcək. Və oturacağı çəkmiş hündürlük oturacağı yarıya böləcək. Bura 4, bura da 4. Burada 4. İndi burada H deyirəm. O, B, H. Düz bucaqlı üç bucaqdır. Hipotenuz 5'dir. Katlerden biri 4'tir. Pifagora bura 3 çıxır. O A'da radiustu. Radius 5 idi. Demek ki burada 5'ti. Alındı AH. AH beraber 8. BH ile beraber 4. BH ile 4'tü. Bizim de yan tarafı soruşur. AB. Düz bucaqlı üç bucaqdır. AB'nin kvadratı beraberdir. 8'in kvadratı plus 4'ün kvadratı. AB'nin kvadratı beraberdir. 64 üstü değil 16. AB'nin kvadratı beraberdir 80'e. AB beraber kök altında 80. AB beraberdir. Kök altında 80 ne demektir? 16 vur 5 demektir. AB de beraberdir. 16'dan 4 çıkar. Yani 4 kökte 5. Yani cevabımız A variantı. Növbəti sual. X'in neçə natural qiymətində ifadənin mənası yoxdur? İfadənin mənası yoxdursa, deməli kök altı ifadə 2x 13 dərəcə cüt olduğu için mənfi olması lazımdır. Deməli 2x 2x 13'de her tarafı 2'ye bölsem x 2x 6 tam onda 5. Neçen natural qiymətində deyir? 6 tam onda 5'den naturalların sayı. 6 tam onda 5'den küçük. Naturalların sayı 6'dır. En cevabı 6'dır. Növbəti sual. K'nın hansı müsbət qiymətində x kvadrat plus kx üstəyəl k bərabər 0. Kvadrat tənin 2 bərabər kökü var. Kvadrat tənin 2 bərabər kökü olması üçün diskriminant olmalı 0. Yəni b kvadrat çıx 4ac olmalı 0. B x'in əmsalı k'dır. K kvadrat çıx 4a. A x əmsalı 1. C sərbəst ədəd k. Bərabər 0. K kvadratı çıx 4K bərabərdir 0. K'nı çıxaram mütərəzə xaricinə. K çıx 4 kalır bərabərdir 0. Hasil 0-sa hər biri 0 ola bilər. Deməli, bura 0-sa deməli K 0-dır. Bura 0-sa K 4-dür. K'nın hansı müsbət qiyməti soruşur? Müsbət qiymət 4. Yəni cavab 4-dür. 48. Radiusa bərabər olan vətərin çevrədən gərdiyi minor qövs, major qövsdən neçə dəfə kiçikdir? İndi bizə çevrə lazımdır. Yenidə burada bizə çevrə lazım olacaq. Bu çevrəmiz olsun bu şəkildə. Deməli, bu olsun vətər. Bu da olsun çevrənin mərkəzi. Və mərkəzi vətərin uc nöqtələrini birləşdirirəm. Uzunları birləşdirdim. Deməli, bura radius olur. Bura da radiusdur. Və deyir ki, vətərlə radiusa bərabərdir. Bu da radius. Hamısı radiusdur. Hamısı alındı. Bərabər təxminən 3 bucaqdır. Deməli, bura 60 dərəcədir. 60 dərəcə. Bura 60 dərəcədirsə, deməli, bu qövs, AB qövs olacaq 60 dərəcə. Onda bu minor qövsdür. Minor. Minor qövs. Bu da major qövsdür. 360'dan çıxırıq. 60'ı 300 dərəcə. 300 dərəcə də major qövsdür. İndi ki, major qövsdən neçə dəfə kiçikdir? 300'ü bölürük 60'a və nəticə olur 5. 5 dəfə kiçikdir. Növbəti sualımız. Kökdə 2 vurulsun. Kök altında 72 plus kökdə 32 plus kökdə 2 ifadəsinin qiymətini hesablayın. Kökdə A vur kökdə B bərabərdir. Kök altında A vur B. Ona göre kökdə 2'nin içeri vursam olacak. Kök altında 2 vur 72. Üstelik yani kök altında 2 vur 32. Üstelik yani kök altında 2 vur 2. Ne beraberdir? 2 defa 72, 144. Üstelik yani kök altında 2 defa 32, 64. Üstelik yani kök altında 2 defa 2, kökdə 4. Bu da beraberdir? 144'ten 12 çıxır. Üstelik yani 64'ten çıxır 8. 4'ten de çıxır 2. Bunları toplasaq cavab olacaq 22. Yəni cavabımız 22'ye bərabərdir. Növbəti sual. Cəmi 56, fərqi 46 olan iki ədədin hasilini tapın.
P46 isə deməli biri x-dir. Fobisi x plus 46-dır. Cəhənləri də 56-dır. Onda yazıram. X üstə gəlir. X üstə gəlir. 46 bərabərdir 56. 2x bərabərdir. 56-dan 46 çıxanda 10. X bərabərdir 5. X 5. Deməli biri 5-dir. Fobisi olacaq 51. Cəm 56-dır. Fərq də 46-dır. Kədən hasili. 5-i də 51-ə vursaq. Bərabərdir. Neçə eləyir? 5 dəfə 1, 5. 5 dəfə 5, 25. 255. Növbəti. Düzgün 12 bucağının bir daxili bucağı, bir xarici bucağının neçə dərəcə böyükdür? Düzgün N bucağının bir xarici bucağı, B dəfə bərabərdir. 360 dərəcə böl N. 12 bucağlı dediyi üçün N 12-dir. 360 böl 12 bərabərdir 30 dərəcə. Düzgün N bucağının bir daxili bucağı alfadırsa, bir daxili bucağla bir xarici bucağın cəmi 180-dir, yəni qonşudurlar. Bet də 30 dərəcə olduğu üçün alfa da olacaq 150 dərəcə. Alfa da 150 dərəcə. İndi ki, bir daxili bucağı bir xarici bucağdan neçə dərəcə böyükdür? Neçə dərəcə böyükdür? Ona görə də 150-dən çıxıram 30 dərəcəni, 120 dərəcə. Deməli, 120 dərəcə böyükdür. 52. Deməli, 2B çıx A bərabərdir 3 və B plus 2A bərabərdir 4 olarsa, K'nın hansı qiymətində təncərə sisteminin sonsuza da həlli var. Biz burada bir A'nı və B'ni tapmalıyıq birinci. Deməli, 2B çıx A bərabərdir 3, B plus 2A bərabərdir 4. Buradan A və B'ni tapmalıyam. Yuxarıdakı tənliyi 2-yə vururam. 4B çıx 2A bərabərdir 6. B üstə gəlir, 2A da bərabərdir 4. Tərəfə toplayıram. Toplayanda 2A'lar gələcək. Alınır 5B bərabərdir 10A. B bərabərdir 2. B alındı 2. Gətirib burada yerinə yazsam, burada daha rahat alınacaq. B yenə 2 yazsam, hətta 1-də də yazsam rahat alınacaq. Burada. B yenə 2 yazsam, alınır 4 çıx A bərabərdir 3. Birincidə də yerinə yazdım. Birincidə. Deməli, A nədir? A'da 1-dir. A 1. A 1-dir. İndi gətirib burada təkrar sistemində yerinə yazıram. A'nı yerinə 1 yazıram. X üstə gəlir. A çıx 1. Y. B də 2-dir. B yerinə 2 yazsam 1 alınacaq. 1. B 2 olacaq 2X. K plus 1. Y. A 1-dir. 1 yazsam 2. İndi təkrar sistemin sonsuz həlli olması üçün X-lərin əmsalları nisbəti. 1 bölü 2. Bərabərdir. 1-lərin əmsalları nisbəti. K çıx 1 bölü K plus 1. Bərabər olmalı sərbəst hədlərin nisbətinə. 1 bölü 2. Deməli, hamısı 2-də 1-dir. Hamısı 2-də 1. Deməli, buranın da 2-də 1 olması üçün deməli, sürəti eləbi ki 2-yə vursa məxrəci verməlidir. 2K çıx 1 bərabərdir K plus 1-ə. Yəni, çarpaz vurdum. Qısaca belə deyim, çarpaz vurdum. 2K çıx 2 bərabərdir K plus 1-ə. K-nı sola getirsəm alınır K. Mənfi içində sağa getirsəm alınır 3. Deməli, K-nın cavabı olacaq 3. Növbəti, tərəfləri A, B və C olan 3 bucaqda A11, B ilə A-nın nisbəti B böl A bərabərdir 0-dan 4-də 72, yəni 99-da 72 və C-nin uzunluğu onun mümkün tam qiymətlərin saniyə bərabər olarsa, bu 3 bucağın sahəsini tapın. Bu nəyə bərabərdir? Burada mən 9-a ixtisar eləsəm, 11-də 8 alınır. 11-də 8. A 11-dir. A 11-sə deməli B-də 8-dir. Burada A 11 verib. B-də 8. Deməli A 11, B 8. Üç bucaq bərabərsiz yazıram. C tərəfi üçün. C tərəfi digər iki tərəfin cəmindən kiçik olacaq. Fərqinin modulundan isə böyük olacaq. Fərqinin modulu 3 eləyir. 3. Cəmi isə eləyir. 11 ilə 8-in cəmi 19. 19. İndi C-nin ala biləcəyi qiymətlər burada neçələrdir? Tam qiymətlərdən söhbət gedir. Deməli, 15 dənədir. 15 dənə. 1-dən 18-ə qədər 18 ədədi var. 3 ədədi yoxdur. C 15. 15-dən tam qiymət ola bilər. Deməli, C-lə həmin tam qiymətlərin sayına bərabərdir. Deməli, C-miz 15-dir. Deməli, A 11, B 8, C 15. Üç bucağın üç tərəf verilibsə, sahəsi heron düsturu. Heron düsturu S bərabəri kök altında P vurulsun. P
P-A, P-B, P-C. Bu Heron düsturudur. Yəni bunu tapacağıq. P burada yarım perimetrdir. Yəni tərəflərin cəminin yarısı. 11 plus 8 plus 15'in yarısı. Bu da bərabərdir. 11 ilə 15'in cəmi, 11 ilə 15'in cəmi 30, 26 da 8, 34. Yarısı 17. Deməli, S bərabər kök altında 17 vurulsun. P çıxa 17 çıxa 11, 6. 17 çıxa 8. 17 çıxa 8, 9. 17 çıxa 15, 2. S bərabərdir. S bərabərdir. Burada nəyə fikirmək lazımdır? 17 vurulsun. 6-nı yazıram 3 vur 2 şəklində. Vur 9 vur 2. S bərabərdir. 2-dən 2-nin hasilindən 2 çıxır kök. 9-dan da 3 çıxır. 3-dən 17-nin hasili qalır kökün altında. Yəni 51. S bərabərdir. 6 kök altında 51. Yəni cavabımız bu şəkildə alındı. Növbəti sual. 54-cü sual. Oxşarlıq əmsalı 3 olan 2 bərabər təxili 3 bucağın hündürlükləri fərqi 6 kökdə 3 santimetr olarsa, kiçik 3 bucağın sahəsini tapın. Deməli, oxşarlıq əmsalı 3 isə deməli, birinin hündürlüyü H-dır, obusun hündürlüyü də 3H-dır. Hündürlükləri fərqi olacaq 2H. 2H bərabərdə 6 kökdə 3. Hər tərəfi 2-yə bölsəm, H bərabərdir nəyə? 3 kökdə 3. Kiçik 3 bucağın sahəsi, yəni hündürlük H olan 3 bucağın sahəsini soruşur. İndi 3 bucaq çəkirəm. 3 bucaq. Hündürlüyü verib 3 kökdə 3. 3 kökdə 3. Bərabər təxili 3 bucaq olsun, bura 60 dərəcədir. Bura 30 dərəcə. 30 dərəcə. 60-ın qabağı 3 kökdə 3 isə, 30-ın qarşısı 10 kökdə 3-ə böləcəm. Yəni bura 3 olacaq. Bura 3 isə, burada 3. Yəni, hündürlük tərəfi yarıya bilir. Bura 6. Yəni, S bərabərdir A kvadrat kökdə 3 böl 4 və yaxud da AH böl 2 ilə də yazmaq olar. Hündürlük verilir, tərəf verilir. A neçədir? 6. 6-nın kvadratı kökdə 3 böl 4. 6-nın kvadratı 36 eləyir. 4-ə böləndə 9. 9 kökdə 3. Oldu sahə. Növbəti və sonuncu sualımız. A ədədi 25-in 72%-nə bərabərdir. 25-in 72%-i. Yəni A bərabərdir 25 vur 72 böl 100. A 25-in 72%-i. A böl B 5 böl 8 olarsa A və B ədədlərin ədədi ortasını tapın. İndi burada nə edəcəm? İxtisar gedir. 1 böl 4 A da bərabərdir 72-ni 4-ə bölsək 18. A 18-dir. Yerinə yazsam, 18-in B-yə nisbəti bərabərdir 5-in 5-in 8-ə nisbəti. Deməli, çarpaz vursam burada, deməli, 5B bərabərdir 144, 10B bərabərdir 288. Hər tərəf 2-yə vurdum. B də bərabərdir 28, tam onda 8. Bizdən də ədədi ortanı soruşur. A-nın B-nin ədədi ortası. A plus B-nin yarısı. Bu da bərabərdir 18 üstəyəli 28 tam onda 8-in yarısı. Bu da bərabərdir 18-in yarısı 9, 28 tam onda 8-in yarısı 14 tam onda 4. Bu da bərabərdir 23 tam onda 4. Suallarımız bu qədər. Kanala abunə olmağı və videoları like etməyi unutmayın.